Yeah. Salam üç rəngli bayraq, mən yalancıyam. Mən ancaq bayram günlərində sevirəm səni. Əzbər bilirəm 100% sənin nömrəsini. Amma çoxdan unutmuşam himnimizin sözlərini. Xaricə gedəndə deyirəm ki, Türkiyədənəm. Mən utanıram Azərbaycan sözünü işlətməkdən. Erməni diasporası soyqırımlar uydurduqca. Mən Bakıda məşğulam ancaq qız fırlatmaqla. Ya da ki çayxana qeybət dalıca qeybət. Sevmək əvəzi millətimə eləyirəm nifrət. Rüşvət xor müəllimlərin savadsız tələbəsi. Qeyrətin məqlubiyyəti fast foodun qələbəsi. Mən baxıram ancaq səviyyəsiz verilişlərə. Ət dökən aparıcılar səviyyəsiz müğənnilərə. Mən indi yaşayıram SMS və MMS-lə. Çoxdan unutmuşam nədir kişi kimi üzbəri söhbət. Salam bayraq mən sənin nankör övladın. Yüz yol əlatıram əskərlikdən qaçmaq üçün. Sən mənə verdin həyat, mənə verdin azadlıq. Yaxşı bəs mən nə eləmişəm sən bayraq üçün. Mənə lazımdır topmuş bacılar və toyxanalar. Amma toz altında məhv olur böyük kitabxanalar. Mənə lazımdır falçılar, bir də ki fahişələr. Bir də lazım bir neçə isti tuzlu başqa dollar. Mən sənə layiq deyiləm, ey üç rəngli bayraq. Mənim çoxdan vecimə deyil Qarabağ. Beynimdə ancaq pul yığmaq yastıq altına. Birinci telefonu dəyişmək, ikinci maşını almaq. Mən vergi verməmək üçün evə naqil çəkdirirəm. 20 yanvarda baxıram MTV-yə internetdən. Düşmənin ermənidir sənin ey üç rəngli bayraq. Amma sənin nankör oğlun indi pisdə ermənidən. Bağışla bayraq, ola bilmədim sənin qəhrəmanın. Bağışla, yağır yağışlar, qanlı yağışlar. Bağışla xalqım, ola bilmədim sənin qəhrəmanın. Bağışla, yağır yağışlar, qanlı yağışlar. Başla məni bayraq, başla məni torpaq. Mənim ən böyük arzum köçmək burdan green card. Başla məni millət, başla məni xalq. Mən unutmuşam nədir vətəndaş olmaq. Başla məni ana, mən tərbiyəsiz böyüdüm. Sən mənim gələcəyimi tamam başqa cür görürdün. Başla məni ata, kişilik dəbdə deyil. O vaxt Qarabağda sən heç nə üçün döyüşürdün. Başla məni Allah, mənim dinim Versace. Məscidim bar, peyğəmbərlərim ulduzlar. Başla məni tanrı, mən günahkar insan. Qaranlıq səmamda parlamır ulduzlar. Başla məni həyat, mən yaşadım ancaq yatmaq üçün, gəzmək üçün, yemək üçün, doymaq üçün. Başla məni bayraq, başla məni bayraq. Sənə yazdığım mahnını da yazdım məşhur olmaq üçün.